Hörmətli Dinlər qəsəbə sakinləri, əziz qonaqlar və gözəl balalar məktəblilər. Bugün bilirsiniz ki, Respublikədə ümumi şəhidlərimizin anım günü qeyd edirik və biz də bir şəhid ailələri olaraq, qəsəbə sakinləri olaraq siz məktəblərlə birgə şəhidlərimizin anıma gəlmişik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, Allah millətimizi, ordumuzu qorusun. Biz bugün də gördük ki, şəhid ailələri olaraq, xalq həməşə dövlətin yanında olduğu kimi, dövlət də xalqın yanında idi. Rəhbərlik gəldi bizimlə, bu anın günündə bizimlə bir gəl. Şəhidlərimizin adını aldı və bir daha şəhidlərimizi Allahdan rəhmət elədi. Allah millətimizi, ordumuzu, dövlətimizi var eləsin. Çox sağ olun, əziz bağlar, siz də bu günləri görməlisiniz və bilməlisiniz ki, balaca Ömərlər tarix yazdılar. Yəni biz hər birimiz Ömər adı altında dövlətimizi, millətimizi, torpağımızı həmişə qorumalıyıq. Allah sizləri var eləsin. Çox sağ olun.